Bir gün Abdullah ibn Omar radıyallahu anhuma, Peygamber sallallahu aleyhi ve sellem'in ikinci halifesinin oğlu ve sahabelerin alimlerinden sayılan, en çok hadis rivayet eden sahabelerden biri Abdullah ibn Omar radıyallahu anhu giderken yolda, soyuk aylarda, bakın kış aylarındayız. Yanvarın bugün neçəsiz kardeşler? Yanvarın 6'sı. 2018. yıl. Kış soyuq vaxtı gedərkən yolda birdən köynəyinin düymələrini açır. Biz nə edirik? Baxın, başımda papaq, əynimdə geymə. Hələm kurtqanı da soyunmuşam. Soyuqdur, üşüməyək deyə geyinmişik. Üşünən bir vaxtı yolda gedərkən düymələrini açır döşünün. Hamı təəccüblənir. Cəmat isti geyinir, cəmat döşünü örtür. Sən niyə sinən açırsan? Deyir, çünki Peyğəmbər s.ə.v. buradan keçəndə köynəyinin düyməsini açdığını görmüşdüm. Allahu akbar. Sahabələrin itaatına baxın. Deyir, çünki Peyğəmbər s.ə.v. həmən buradan keçəndə baxdım ki, köynəyinin düyməsini açır. Mən də bu da düyməmi açmaq istədim. O qədər itaat eləyir. Peyğəmbər s.ə.v. minbərdə xütbə verərkən bir nəfər içəri girir və ona Peyğəmbər s.ə.v. otur yerində deyir. Yəni, cəmaatın boğazını basa-basa gəlib qabaqda oturma. İçəri girdin, harada yer var, otur orada. Otur. O zaman da məscidin yanından keçən başqa bir sahabə, çöldən keçən bir sahabə, otur kəlməsini işlənir, bir yerdə oturur. Və qalıxmır yerindən. Deyirlər, Peyğəmbər s.ə.v. sənə demədi. İçərdə birinə dedi. Sadəcə səsi çölə kimi çıxdı. Deyir, mən qorxdum ki, birdən axtarana kimi ki, mağam deyir, başqasına mı deyir? Qorxdum ki, bu axtarmağın Peyğəmbərə birdən itaətsizlik olar. Sorğulamaq yox idi Peyğəmbər s.ə.v. əmrini. Əmr elədisə, sahabələr yerinə yetirirlərdi. İtaət budur, qardaşlar.